bu həftə Star Life'da. Olmaz diyordu, ben peşinde koştum. Öz seçimimde. Önce benim gözümü korkuttular. Dalda da, hamısı dalda da. O gıybetçili hanımlar kimi. Oynadanlar mı dolar içinde ya? Sen kimsen ki? Hamıya özü tek tek demeye sözüm var. Sen mutlak onun cevabını vereceksen, vermeyeceksen diyecekler ki dili kısadır. Tanımadığım insanla bir verilişe gitmiyorum. Ben tek gelin verilişe. Ceyhun həmişə o statusda olub. Elə həmən lağa qoyduqları situasiyaları özlərində görmüşəm. Mənə tapşırmamısınız ki, siz birini götürün, gətirin. Paxıllıq bu bizi çürüdür. İstəmirəm də, mən bunlarla rastlaşmaq istəmirəm. İyilənmiş yumurta, belə vuracaqsan, yumurta sınacaq və bütün ətrafa o pis qoxu səbələnəcək.